Suriya ordusunun İdlibdə növbəti hücumu nəticəsində iki Türkiyə əskəri həlak olub, 6-sı isə yaralanıb. Bu barədə martın 4-də Türkiyənin Müdafiə Nazirliyi məlumat yayıb. Bahar Kalkanı hərəkət alanında bulunan unsurlarımıza rejimin açdığı atəş sonucu 2 qəhrəman silah arkadaşımız şəhid olmuş, 6 qəhrəman silah arkadaşımız yaralanmışdır. Bölgədə təsbit edilən hədəflər dərhal atəş altına alınmışdır. Hədəflər vurulmaya devam edilməkdədir. Beləliklə, ötən aydan bu yana Türkiyə ordusunun İdlibdə verdiyi itkilərin sayı 59 nəfərə çatıb. Hazırda Suriyanın İdlib bölgəsində Türkiyənin dəstəklədiyi üsyançılarla Suriya ordusu arasında savaş gedir. Suriya ordusu son aylar Rusiyanın dəstəyi ilə bölgədə hücum əməliyyatları keçirir. Türkiyədə buna cavab olaraq bölgəyə minlərlə canlı qüvvə və hərbi texnika yeridib. 2018-ci ildə Rusiya ilə Türkiyə arasında əldə olunmuş razılaşmaya görə orada təhlükəsizlik zonası yaradılmalı və birgə patrul xidməti tətbiq edilməlidir. Amma tərəflər son zamanlar bir-birlərini bu razılaşmanın şərtlərini pozmaqda günahlandırırlar. Suriya ordusu martın 2-də Rusiya hərbçilərinin dəstəyi ilə strateji cəhətdən vacib hesab olunan Saraqib şəhərini ələ keçirib və Rusiya dərhal ora hərbi polis patrulu yeridib. Hələblə İdlib arasında bir qapı olan bu şəhər təxminən ay ərzində 2 dəfədir ki, əldən ələ keçir. Türkiyənin məlumatına görə son günlər bölgədə keçirilən əməliyyatlarda yüzlərlə Suriya hərbçisi öldürülüb və xeyli hərbi texnika məhv edilib. Türkiyə Suriya ordusunun təhlükəsizlik zonasından geri çəkilməsini tələb edir. Birləşmiş Ştatlarsa bu arada NATO-da müttəfiq olan Türkiyəyə hərbi və humanitar yardım göstərməyə hazır olduğunu bəyan edib. Bunu martın 3-də Türkiyə-Suriya sərhədində olmuş ABŞ-ın region üzrə nümayəndəsi James Jeffrey deyib. Qeyd edək ki, Türkiyə bir neçə gün əvvəl dəstək üçün ABŞ-dan Patriot raketlər istəyib. Bu arada isə Türkiyədə sığınan qaçqınların Avropaya axınının artdığı müşahidə olunur. Hazırda Yunanıstan və Bolqarıstan sərhədlərinə minlərlə qaçqın toplaşıb. Onların əksəriyyəti Suriyadandır. Türkiyə bəyan edib ki, artıq Avropaya qaçqın axınının qarşısını almayacaq. Hazırda Türkiyədə 4 milyona yaxın Suriya qaçqını var. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə bildirib ki, Rusiya Avropada qaçqın böhranını həll etmək üçün İdlibdə terrorçuluqla mübarizəni dayandırmaq fikrində deyil. BMT-nin məlumatına görə, ötən ilin dekabrından Türkiyənin cənub sərhədlərinə təxminən 1 milyon qaçqın toplaşıb. Martın 5-də Moskvada Rusiya və Türkiyə prezidentlərinin görüşü gözlənir. Tərəflər İdlibdə atəşkəsə nail olmaq və Suriya razılaşmasını qoruyub saxlamağa çalışırlar.